gəzməli görməli yerləri, sağlamlıq turizmi ilə bağlı potensialı, mədəni tarixi irsi ilə Naxçıvan hər zaman cəlb edici olub. Muxtar Respublikanın turizm imkanlarını böyük kütləyə çatdırmaq məqsədi ilə tanımağa, tanıtmağa, görməyə, göstərməyə gəldik. Səfərin ən yadda qalan dayanacaqlarından biri Ordubad şəhər qoruğudur. Ordubadın ən qədim yaşayış məskənlərindən biri Sərşəhər. Əslində Ordubad həm quru meyvələri, həm gözəl əri ilə məşhurdur. Ancaq Ordubadın tarixi inanın meyvələrindən daha dadlı. Mən deyim ki, turistlərin diqqətini buranın qədimliyi çəkir. Naxçıvan Muxtar Respublikası ümumilikdə yenilənməkdədir, təzələnməkdədir. Evləri, hər şeyi göz oxşuyur. Ancaq Sərşəhər öz qədimliyi, möhlədən divarları, daşdan divarları ilə diqqət çəkir. Sərşəhər sözü şəhərin başı, mərkəzi mənasında işlənir. Bu məhəllə qədim tikillərdən ibarətdir. Bu tikillər 18-ci əsrin əvvəllərində Naxçıvan sancağının Azadciran nahiyəsinə daxil olan Ordubadın mərkəzi kimi məşhur olub. Hazırda şəhərin dar, dolambac küçələri, kəhrizləri, hamam və məscidlərindən ibarət bir sıra abidələri tarix memarlıq qoruğunun bir hissəsi kimi turistləri qəbul edir. Çox böyük özəllikdir ki, həm də qədimliyi saxlayırlar. Mən düşünürəm ki, Naxçıvanın turizm potensialı gündən günə artacaq. Turizmin 5 pilləsi olan həm tip, həm aktiv, həm tarixi, həm mədəni irs var burada. Eyni zamanda İpək yolu layihəsinə düşdüyü üçün böyük bir potensialı var. Naxçıvanın Türk-İslam mədəniyyəti abidələrindən biri 17-ci əsrə aid Ordubad Qeysəriyyəsidir. Ordubad şəhərinin mərkəzində, bazar meydanında yerləşən Qeysəriyyə, orta əsrlər zamanı şəhər ticarətində mühüm əhəmiyyət kəsb edən üstü örtülü bazarlar qrupuna aiddir. Əvvəl burada qızıl zinət əşyaları satılardı, saxlanılardı. Ancaq indi qızıldan da, zinətdən də dəyərli tarixi abidələr, tarixi eksponatlar burada nümayiş olunur. Və bu Qeysəriyyə binası Tarix Diyarşünaslıq Muzeyi kimi turistləri qarşılayır. Adətən bahalı mallar, xüsusilə daşqaş, cəvahirat satılan bu bazarlara xalq arasında şah bazarı da deyilirdi. Gündür buradayız. Güzel tesisleri var, güzel tarihi yerleri var, yemekleri güzel. İnşallah turizmi geliştirici aktivitelerde olur. Naxçıvan çok güzeldi, təsiratı çoktu bize. Çok hoşalıq bura gelmişik, bizim teyimiz, özümüz, dostlarım, hamısı hoşaldılar ve bağın fark edilir. Bu şekil biz internette görmüşük, aslında bu der, çok qəşəhtər. 17-ci əsrdə bişmiş kərpicdən tikilən Qeysəriyyənin ümumi sahəsi 540 kvadrat metrdir. Belə tikirlərə dünyanın yalnız 3 şəhərində Səmərqənd, Təbriz və bizim Ordubadda rast gəlinir. Şərq memarlığının nadir abidəsini görmək üçün bu yay gözəl fürsət ola bilər. Ayşəm Rüstəmova, Xalid Əliyev, AzTV Xəbər.